Hanımlar ve canablar, Tanrı sizi bərxudar və bəxtiyar eyləsin. 2025-ci il mayının 19-u. Özəl və gözəl xəbərlərlə sizin xidmətinizdəyəm. Birinci reklamlarımı edim. Deməli, bu gün ayın 19-udur, may ayının 2025-ci il. Ola bilər ki, sabah yox, bürsü gün İlham Əliyevi, yəni ayın 21-də İlham Əliyevi yenə hansısa bir sui-qəsdən qurtardım. Ola bilər. Sui-qəsdən, ölümdən qurtarmaq iki cürə olur. Məsələn, bir dəfə yadınızdadırmı siz? 7 il bundan qabaq demişdim mən ki, İlham Əliyev, səni ölümdən mən qurtaracağam. Yadınızdadır da o söhbət. Demişdim ki, İlham Əliyev, səni ölümdən mən qurtaracağam. 19 dəqiqə sərnişin samolyotu qabaq qalxır və danışıqlara görə təyyarə vurulmalı idi. Eyni boyda, eyni rəngdə, eyni viddə olan İlham Əliyevin təyyarəsi əvəzinə sərnişin təyyarəsini vururlar. Mən çıxdım efirə, dedim, İlhamın təyyarəsi vurulmalı idi. İlham onda kurukluyordu havada. Artıq İlham Əliyev şübhələndi, düşmədi, geri qayıtdı. Qaydanda vurmaq istədilər. Radarları söndürdülər. Amma mən birbaşa açıqlamışdım deyə İlham Əliyevi vuracaqlar. Məqsəd İlhamı vurmaq idi. Ona görə bu sui-qəsd dayandırıldı. Sonra bu belə sui-qəsdləri belə anında qarşısını alırsan. Amma bir də var ki, deyirsən ki, məsələn, bu qədər vaxt ərzində səni İlham Əliyev, bu qədər vaxta qədər öldürəcəklər İlham Əliyev səni. Zəhərləyəcəklər, nə bilim yeyəcəklər, bu başqa məsələ. İndi mən sabah öbürsü gün İlham Əliyevin hansı vaxta qədər məhv ediləcəyini, ola bilsin İlham Əliyevin xəbəri var. 2013-cü ildə İlham Əliyev 3 milyarda İsraildən bağlı özünün duplikatı, yəni çuçilasını hazırlayırdı. İlham Əliyevdən 2 dənədir. 2 dənədir İlham Əliyev. 2013-cü ildə Rövşən Əkbərovun yanında mən bu məlumatı almışam, generalım. Mən elə belə adam deyiləm. Buradan deyirəm, İlham Əliyev, ola bilsin sabah öbürsü gün konkret səni haçana kimi məhv eləyəcəklər, onu deyəcəm. İmkan olarsa da anında səni xilas eləyəcəm. Narahat olma İlham Əliyev, səni qoymaram ölməyə. Sən mənə lazımsan. Nə olsun ki, sanksiyalar gəldi, Koral enerji batdı, kölgə donanması batdı. Sən daha Rusiyaya lazım deyilsən İlham Əliyev. İndi nələr gəldi, nələr. Allah ümid etsin sənin təyyarələrin maşın şinləri əvəzinə, maşın şinləri daşımaq əvəzinə Boeing'in ehtiyat hissələrini Rusiya daşıyıblar. Dünya qarışıb bir-birinə. Öyünləri də İlham Əliyev, Allah öyün itsin. Nədir? Qəddafinin ölkəsi Liviyanın neftini daşıyıbsan. BMT-nin, Avropanın, Amerikanın sanksiya, embargo qoyduğu bir nefti daşı. Özünə gəldə bir səni mənlə tər. Neysə. İlham Əliyev, sabah öbürsü gün dünyanı, bəlkə də ölkəni, dünyanı, regionumuzu silkəliyəsi dəhşətli xəbər verəcəyəm, məxfi xəbəri araşdırıram. Axırı ki, İlham Əliyevi qoymayacağım ölməyə. O mənə diri lazımdır, diri. Ölüm adından qaçmaq o başqa məsələdir. Mən üzərimə düşən eləyəcəm. İlham Əliyev xilas olmasa, bilin ki, İlham, həqiqi İlham ölmədi, onun çox xilas öldü. Bu birincisi. İkincisi, keçdik biz hara? Müdafiə Naziri İsraildədir. Yadınızda da Pezeşkiyan gəldi Bakıya. Bir neçə şeyə qol çəkdirdi İlham Əliyevə. Onun biri nə idi? Əsası nə idi? Mən nə demişdim? Azərbaycanda olan 2 hava limanı, İsrailə məxsus 2 hava limanı, mini baza və 3 dənə böyük baza. 5 ümumilikdə İsrailin bazasında hücum silahları olmamalıdır. Və buna İlham Əliyev qol çəkdi Pezeşkiyanla. İndi də Müdafiə Nazirini göndər Netanyahun yanına. Netanyahudan zaten küsübdü İlham Əliyev. Bilirsiniz də milyard yarım aldı, gəlmədi. COP29 o yana bu yaxından gəlməliydi Pezeşkiyandan sonra. Yanğınzada oldu, gəlmədi. Uzun sözün qısası İlham Əliyev Müdafiə Nazirini göndərib ki, get İsraildən danış, hücum silahlarını, İranla razılaşmışam, hücum silahlarını daşısın. İsraildə dilinə danışsa İlham Əliyev mənə ondan qabaq qol çəkibdi. Çıxartmıram. Böyük bir skandal var. Bunun məxfi tərəflərini, həm İlham Əliyevin hücum məsələsinin məxfi tərəfləri, bunun hamısını sabah deyəcəm, ya da bürsü gün deyəcəm. Çox dəhşətli xəbərlər var. İlham Əliyev pis vəziyyətdədir. Deməli, deyilmədən buradan o yana ancaq oxumalıyam ki, çatdıram, başqa cürə çatdıra bilmərəm. Bildiyiniz kimi İlham Əliyevi Macron orada fitdən çağırıb. İlham Əliyev Macron Albaniyada İlham Əliyevi nətər çağırır o? Mən də çala bilmirəm fit.
Belə fitdən çağırıbdı. O videonu kimin əlinə keçibsə mənə atsın, göstərim efirdə. Bizim prezidenti Macronu, daha doğrusu Macron İlham Əliyevi fitdən çağırıb. Məni seçin prezident, Macronu ştıqdən çağırım ha kişi. Gör kimi prezident seçmişsiniz. Daha doğrusu seçməmişsiniz. Dədə bala nə yoldan gəlib? Neyse. Avrupa'nın iki devletinde seçki oldu. Rumuniyada bizim sevdiğimiz Avrupa meyilliler geldi. Rusya meyilliler uduzdu. Yani Don Nikuşor Simon'in üzerinde qələbə çaldı. Eşq olsun. Polşada da ikinci tura kaldı. Orada da lezzetli gedir hərəkət. Yani Rusya meyilliler osturdu. Ciddi eləmədənəm. Gəncədə Elgünün ölümünə görə Dövlət Təhlükəsizlik Xidməti, Baş Prokurorluq və Daxili İşlər Naziri arasında qırğın düşüb. Belə ki, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq mən detallarıyla dediyim kimi hər şeyi ortaya çıxardıblar. Bütün cinayətin qoyublar Vilayət Eyvazovun önünə ki, sənin generalının mavini və 3 dənə polisin cinayətə əli batıbdır. Yani 2 dənə polisi rasxoda ver günahkar kimi. 2 dənə polisi söhbəti bağlayaq da. Yani don geyindirib söhbəti bağlayaq. Hər şeyi xalq bilir. Yani qabil blogerlər də açıqlayıb milyonlar izləyib. Neyse uzun sözün qısası don geyindirib bağlamaq məsələsində Vilayət Eyvazov razı olmayıb. Qırğın gedibdi. Nəticədə məcbur qalıb Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əlin Ağayev hadisəni olduğu kimi, yəni mən danışdığım kimi prezident İlham Əliyevə məruz edibdi. İlham Əliyev əsəbləşərək deyib ki, mənim bu dəqiqə kiminsə ölümü ilə İlham Əliyev əsəbləşib deyib ki, mənim bu dəqiqə kiminsə ölümü ilə məşğul olmağa vaxtım yoxdur. Birinin üstünə yıxın, işi bağlayın, uzatmayın. Yaxın 10 gün ərzində cinayət hadisəsini heç hadisəyə aid olmayan bir veya bir neçə şəxsin üzərinə yıxıb, şəxsin veya şəxslərin üzərinə yıxıb söhbəti bağlayacaqlar. Ona görə narkomanlar axtarırlar. Dəyərli həmvətənlərim, Nərmin ölümündə 3 gün narkoman axtardılar. İndi görək neçə gün, 10 gün ərzində söhbət bağlanmalıdır. Birinci, 17'si akşam Daxili İşlər Naziri toplantısında, 17'si akşam Daxili İşlər Nazirinin toplantısında məxfi müşavirədə plan çizilib ki, belə bir plan qurublar. Onu da mən açıqladım, poxa döndü. Güya Elgün gəlib sigaret çəkməyə, yararsız olan bu yataqxanada 3-4 dənə narkomanla rastlaşıbdı. Narkomanlar Elgündən pul istəyib, Elgün də verməyibdi və onlar da Elgünü ölümünə döyüblər, filan mərtəbədən atıblar və yaxud filan maşından üstündən keçiblər. Və belə bir obraz, belə bir senari qurulubdu sərgiləmə. İndi mən dedim da, indi bunu dəyişəcəklər çox güman ki, başqa bir senari quracaqlar. Deyələmədənəm, yəqin ki, qız üstə əməyi, başqa bir şeylər üstə nəsə bir şey eləyəcəklər. Prezidentin qızı Əminədən danışacağım. Mən utandım, mən xəcalət çəkdim ki, elə bir saxtakarlıqdan güya dünya çempionu oldu. İndi YouTube'da da ondan danışacağım. Dəhşətli kadr. Onun bütün kadrlarını koyacağım. Karşı tərəf yumruq atmır. Milyonlar veriblər yumruq atmasın. Bu da basıb qabağındakini yumruqlayır. İnan Allah, idmandan xəbəri yoxdur İlham Əliyevin qızı Əminənin. Yalandan da deyirlər Leylanın qızı. Uzun sözün qısası dəyərlənmətən İmişli rayonunda Qaralar kəndi Mütəllimova Türkan Fariz qızı 9-cu sinif tələbəsi birinci təcavüzə məruz qalıbdı, cinsi. Sonra da nə olubdu? Boğularaq həyatını məhv eləyiblər uşağın və polis işi bağlayır. Polis işi bağlayır, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, aləmdə bir-birinə çox dəhşətli polis baskısı var. Sabah ya da birisi gün qabil bir sensasiyada imza atacaq. Uşaq oğurluqları, polis baskıları, bu boyda insanların pensiyalarını kəsib sıxılması, insanların birbaşa məncənədə sıxılması nə üçündür bilirsinizmi? Nə üçündür bilirsinizmi? Bunun bir cümləlik səbəbi var. Bilirəm, demirəm, araşdırıram. Sabah, ən uzağı bürsü gün, bütün ölkə bu faciədədir. Niyə? Niyə uşaq oğurluğu, orqan alver? Niyə? Bir cümlə bunun cavabı var. Sabah öbürsü gün bunu məndən işləyəcəksiniz. Ölkə silkələnəcək, region silkələnəcək.
Sağ olun, paylaşın.